Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Paytaxtın Qaradağ rayonu ərazisində yerləşən Əsədərək ət-ticarət mərkəzində yanğın olub. Bakupostas xəbər verir ki, hadisə bugün səhər saatlarında ticarət mərkəzinin 9 və 10-cu sıralarındakı mağazaların birində qeydə alınıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb edilib. Yanğın qısa müddətdə söndürülüb. Araşdırma aparılır.